Türkiyənin pop ulduzu Sinan Akçıl həyat yoldaşı Burcu Kuraltıdan boşanacağı ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. Big Az Qafqaz Info-ya istinadən xəbər verir ki, Akçıl bu mövzuda danışmağın düzgün olmadığını vurğulayıb. Bunlar şəxsi məsələlərdir, öz aramızda həll etməyə çalışarıq. Bir müddət ayrı evlərdə qaldıq, amma hazırda bir yaşayırıq. Önəmli olan daxili sakitlikdir. Bu müddət ərzində nə onun, nə də mənim üzülməyimi istəmirəm.